Rusya-Ukrayna savaşında bu avtoritar rejimləri sevindirəcək ciddi bir şeylər yoxdur. Artıq 2 ay tamam olur ki, Ukrayna ordusu Kursk ərazisində nəzarət eləyir, əhəmiyyətli bir hissəsinə və baxmayaraq ki, ilk günlər cəmi bir neçə günə güya həmin ərazilərin təmizlənəcəyi, Ukrayna qoşunlarının Rusiya ərazisindən çıxarılacağı vəd olunurdu. Dediyim kimi artıq 2 ay oldu və Rusiya buna nail ola bilmir. Baxmayaraq ki, Kursk istiqamətinə Rusiyanın hər yerindən 40 min nəfərə qədər ordu qruplaşması toplayıblar. Amma o 40 minlik ordu qruplaşması ilə belə Kursk'daki 5 Ukrayna batalyonunu, onların da sayı təqribən 20 minə yaxındır, onları vurub oradan çıxarda bilmirlər. Donbas istiqamətində də əhəmiyyətli irəliləyişlər yoxdur. Əvvəllər belə bir qruplanmışdılar ki, Pokrovskini yaxın günlərdə işğal edəcəklər Ruslar, amma o istiqaməti də Ukrayna dayandırıb. Amma Ukraynanın xeyrinə olan çox mühüm hadisələr baş verir. Əvvəla, keçən dəfə danışdıq, Biden maliyyə ili başa çatmağına çox az qalmış 8 milyard dollarlıq bir paket təqdim elədi Ukraynaya. Bu, nəinki bu ilin yanvarına qədər o silahlar veriləcək, hətta gələn il ərzində də o silahlar Ukraynaya veriləcək. Yəni, o sərəncamın icrası çox böyük bir müddət aparacaq. O 8 milyardlıq silahı bir neçə həftəyə verməyəcəklər, bir neçə ayda qutarmayacaq. O böyük silahlardır. İkincisi, bu arada Ukraynanın nəhayət o haqqında çox danışılan hava hücumundan müdafiə qüvvələri gücləndirilir. Deməli, əvvəlcə bilirsiniz ki, bu barədə qərarı vermişdi Almanya, birinci Patriot bateriyasını yazdan sonra iyul ayında Almanya təqdim eləmişdi. İndi artıq Rumuniyada öz Patriot bateriyasını, cəmi 2 bateriyadan birini verdi Ukraynaya və ABŞ da bu 8 milyardlıq paketin içində bir Patriot bateriyası verəcəyini bildirdi və Hollandiyada yaxın günlərdə təqdim eləyəcəyini bildirdi. Yəni, o yazda ki, yadınıza gəlirsə ki, bir kampaniya başlatmışdı Zelenski və o zamanki Xarici İşlər Naziri Kuleba bütün Avropa paytaxtlarına gedib tələb edirdilər ki, bizim hava hücumundan müdafiə sistemi gücləndirilməlidir. O zaman verilmiş qərarlar vardı ki, 4 ədəd Patriot bateriyası veriləcək, onun ikisi artıq Ukraynanın içindədir. İkisi də yaxın aylarda, payız aylarında Ukraynada qurulacaq. Yəni, bu çox əhəmiyyətli bir şeydir. O cümlədən, deməli, Almaniya hökuməti orta mənzilli hava hücumundan müdafiə sistemi vasitəsi olan iristeylərin sayını da 17-yə qaldırmaqla bağlı sifariş verib. Yəni, indiyə qədər 7 idi, onu 17 eləyəcəklər. O proses də gedir. O cümlədən, ilin axırına qədər artıq 10 olacaq, daha 7-si də gənəl ilin ərzində çatdırılacaq Ukraynaya. Yəni, Ukraynanın hava hücumundan müdafiə sistemi bu qışa, elə bir ki, ötən qışda olduğundan 2,5 dəfə daha gücləndirilmiş vəziyyətdə olacaq. Paralel olaraq, F-16'ların istifadəsi ilə bağlı dayanmadan və yorulmadan iş gedir. F-16'ların istifadə edəcəyi müxtəlif modifikasiyalı raketlər, hava-hava, hava-yer raketləri hal-hazırda Ukraynaya verilir. Ən önəmli məsələlərdən biri Ukraynanın özünün silah istehsalını artırması ilə bağlıdır. Baxın, bir dənə rəqəm verəcəm sizə. 2023-cü ildə Ukraynanın daxili silah istehsalı 2022-ci ilə nəzərən 3 dəfə artıb. 2024-cü ildə hələlik 8 ayın yekunları var, amma bu 8 ayın yekunlarına görə proqnoz belədir ki, 2023-ə nəzərən də 3 dəfə artacaq. Başqa sözlə bilirsiniz bu nə deməkdir? 2024-cü ildə 2022-ci ilə nisbətən 9 dəfə silah istehsalı artır Ukraynada. Ukrayna çox ciddi silah istehsalçısına çevrilir. Artıq bilirsiniz, məsələn, bir il bundan qabaq ən böyük problemi Ukraynanın nə idi? Bu 155 mm-lik top mərmiləri, artilleriya mərmiləri. İndi onu artıq özü də müstəqil istehsal edir. Çexiya ilə birgə də istehsal edir. Və özünün artıq o mərmi istehsalını bir ildə 300 min ədədə qaldırmaq niyyətindədir. Ukrayna, demək ki, ölkənin qərbində, Polşa-Rumuniya sərhədlərində, dağların altında, bunu çox yaxşı ediblər, çünki Rusiyanın raket atəşlərindən heç bir yer tam sığortalanmayıb hələ də, çox təəssüf ki, nə qədər gücləndirirsən gücləndir o hava hücumundan müdafiə sistemini, müəyyən raketlərin düşmə ehtimalı var. Ona görə də bu müasir zavodları ağıllı bir iş görərək dağların altında, yerin altında tikiblər və onlar çox ciddi silahlar istehsalına başlayır. Məsələn, ilin axırına qədər Ukrayna özünün iki tip
orta mənzilli ballistik raketlərini artıq kütləvi şəkildə istifadə edə biləcək. Onların sınaqları keçib, özünü doğruldu. Mən ötən dəfə danışmışdım. Bu 8 milyardlıq ABŞ yardım paketinin 2,4 milyardı əsasən hərbi sənaye kompleksinə yardım, dəzgahlar, ehtiyat hissələri. Yəni, Ukraynanın özünün silah istehsalı üçün yardımdır. 2,4 milyard, böyük bir qüvvədir bu. Deməli, o müasir dəzgahlar, texnologiyalar verilir Ukraynaya və Ukrayna özü artıq silah istehsalını qurur. Daha öncədən, bilirsiniz, məsələn, özü yeriyən artilleriya qurğularını, Bogdanları istifadə edirlər, artırıblar onların istehsalatını, Neptun raketlərinin istehsalını artırıblar. Yəni, indi Ukrayna elə bir vəziyyətə gəlib çatıb ki, hətta hər hansı bir səbəbdən, müəyyən bir müddətə, müttəfiqlərindən hərbi yardım almasa belə, daxili istehsalatı onun müəyyən bir müddətə qədər müqaviməti təşkil etməyə imkan verir. Bu çox yaxşı bir xəbərdir. Paralel olaraq, Ukraynanın Avropada, NATO'da hazırlanan yeni ordu birləşmələri artıq müəyyən bir hissəsi qayıdıb gəlib, müəyyən bir hissəsi gəlməkdədir. Yeni, belə deyə, yıpranmamış, döyüşlərdə ağır itki verməmiş hərbi hissələr formalaşır və Ukrayna öz rezervlərini artırır. Biz Rusiya tərəfdə nə görürük? Biz Rusiya tərəfdə gördük ki, əvvəla böyük bir rezervləri yox idi, amma olan rezervləri də, baxın, bir ucu Kaliningraddan, bir ucu Vladivostoka, Xabarovska qədər. Yəni, Rusiyanın o ən şərq bölgələrinə qədər. Hər yerdən 2 ayın ərzində toplayıb, Kursk cəhbəsinə 40 min toplayıblar rezerv qüvvə. Nə deməkdir bu? Bu deməkdir ki, Rusiyanın ciddi rezervləri yoxdur. Haradansa mühüm bir hücum olsa Ukrayna tərəfdən, yenidən, məsələn, Kursk əməliyyatı kimi uğurlu əşk-hücum əməliyyatları ola bilər. Çünki Ukraynanın ciddi rezervləri var. Hələ Rusların bildiyi 14 briqada hazırdır Ukraynada. Döyüşə girməyib olar. Amma təbii ki, yəqin ki, Ukraynanın Rusiyanın bilmədiyi rezervləri də var. Və o cümlədən biz bilirik, Böyük Britaniyada, Polşada, başqa Avropa ölkələrində də yeni briqadalar formalaşır Ukrayna ordusu üçün. Ona görə də Ukraynanın resursları artır. Deməli, perspektivdə Ukraynanın hava hücumundan müdafiə sistemlərinin güclənməsi, F-16'ların nəhayət istifadəsi üçün zəminin yaranması ehtimalları artır. Yeni, yıpranmamış briqadaların döyüşə girmək imkanları artır. Və Ukraynanın, keçən dəfə demişdim, maliyyə ilə bağlı demək olar ki, yaxın ən azı bir il, il yarım üçün problemi yoxdur. Onlar həll olub. Müharibə uzansa, yenidən maliyyə problemi çıxa bilər ortalığa. Amma mənə elə gəlir ki, bu ilin sonu və gələn ilin ərzində artıq bu müharibənin taleyi həll olacaq. Və bu qədər müddət üçün də, belə deyək, Ukraynanın imkanları var artıq, maliyyələşmə artıq həll olub. Amma yeri gəlmişkən, tutaq ki, məsələn, Rusiya, o el arasında deyildiyi kimi, canını tutdu dişinə, uzatdı bu müharibəni. Rusiyanın da var axı potensialı. Məsələn, gələn il üçün rekord həddə hərbi büdcə ayırıblar. 145 milyard dollar. Təsəvvür edin, hələ bu 2024-cü ildə olduğundan da 25% artırırlar hərbi büdcəni 2025-ci il üçün. Və müharibədən əvvəlki büdcələr nə qədər? 57 milyard. Görün, 57 və 145. 3 dəfəyə yaxın müharibə illərində hərbi büdcəni artırıblar. Düzdür, bütün iqtisadiyyatları batır buna görə. Gazprom vaxtilə nəhəng bir dövlət içində dövlət idi, indi ən böyük xarici borcu olan şirkətə çevrilib, məsələn. O cümlədən bütün böyük şirkətlərinin vəziyyəti ağırdır Rusiyanın. Rusiya bir ildə xalqdan 100 milyard dollar əlavə vergilər toplayır. Yəni, o hərbi xərclərin artması elə-belə başa gəlmir. Hər cür ağla gələn, gəlməyən vergiləri artırıblar, əhalini soymaqla məşğullar. İnflyasiya artır və nəticə etibarilə əhali kasıblaşır, iqtisadiyyat çökür. Baxın, 600 min nəfərdən artıq hərbi itkiləri var. 600 min nəfərdən artıq ölən və ağır yaralanan. 700 min nəfər rəsmi rəqəmdir, hökumətin özünün qəbul edir. 700 min nəfər Rusiyanı tərk edib bu səfərbərlik zamanı. Yəni, çağırışçı yaşında olan 700 min nəfər. Bunlar gənc adamlardır, ən məhsuldar adamlardır. Deməli, 700 min ölkəni tərk edib, 600 min artıq tələfat verilib. Daha təqribən 700 min də bu saat hələ ordudadır, Ukrayna savaşındadır. Üst-üstə 2 milyon nəfər əmək qüvvəsi Rusiya bazarından çıxarılıb. Üstə gəl o 2 milyonun üstünə yarım milyon da gəlin, çünki hərbi sənaye kompleksində əlavə yarım milyon da işçi qüvvəsi gedir.
Deməli, ölkənin real iqtisadiyyatı batıb əslində. Onlar heç işçi qüvvələri də yoxdur. Bugün onların o ümumi daxili məhsulunun artması, o istehlak bazarının canlı olması iki faktorun üzərindədir. Birincisi, çoxlu sayda, həmin o büdcə vəsaitlərinin hesabında tank, mərmi, raket və s. düzəldirlər və onlar gedib Ukrayna çöllərində məhv olur, amma onların hamısı statistikaya düşür ümumi daxili məhsula. İkincisi, həddindən artıq böyük miqdarda o savaşa cəlb elədikləri adamlara pul verirlər. O cümlədən yaralananlara, ölənlərə, onların ailələrinə böyük pullar verirlər. Rusiyanın təkcə bu məqsədlə xərclədiyi pullar 30 milyard dollardan bir ildə artıq. Təsəvvür edirsiniz, 30 milyard dollardan artıq ancaq müharibəyə cəlb elədiyi adamlara pul xərcləyir. Mən silahdan, ərzaqdan və s. danışmıram. Bütün bunların hamısı gedir o ailələrin biraz əllərinə pul düşür. Onlar da hücum çəkirlər mağazalara, marketlərə və nə baş verir? Deməli, tələb artmış olur və inflyasiya yaranmış. Deməli, ona görə də belə təəssürat var ki, axı əhalinin alıcılıq qabiliyyəti yüksəkdir. Rusiyada inkişaf var. Hamı nəsə alır, hamı nəsə tikməyə çalışır, taxı əllərində pul var insanların. O pul qan puludur. Həmin o milyondan artıq insanın bir qismi artıq ya ölüb, ya da deməli ağır yaralanıb, bir qismi bu gün savaşdadır. O insanların ailəsinə verilən o böyük miqdarda pullardır, bazarda dönür. Bir də həmin o mərmiyə, tanka, nə bilim, zirehli texnika, raketə, təyyariyə verilən pullardır ki, onlar rəqəmi böyüdür. Real iqtisadiyyatı böyütmür ki, heç kimin süfrəsi zəngin olmur ki, Rusiya çoxlu raket istehsal elədiyinə görə, çoxlu mərmi istehsal elədiyinə görə kiminsə həyatı yaxşılaşmır ki. Ona görə də Rusiya məhz iqtisadi baxımdan bütün o belə deyə imkanlarını tükədərək müharibəni uzatmağa statq eləsə, o zaman Ukraynanın dostlarının da bu imkanları var. Məsələn, Financial Times-da çıxan son bir araşdırmada göstərilir ki, əgər Ukraynanın dostları, müttəfiqləri, yəni ABŞ, Avropa Birliyi və Böyük Britaniya ümumi daxili məhsullarının 0.26%-ni, təsəvvür elədiniz, 1% yox ha, 0.26%-ni səfərbər eləsələr hər il Ukraynaya 150 milyard yardım edə bilərlər. Yəni, Rusiya ki, özü cəmi 145 milyard ayırmır, amma Ukraynanın özündə büdcəsi var axı. Ukraynada həm də, məsələn, o qədər pul verilmir ordu üçün. Ukraynada korrupsiya Rusiyadakı kimi deyil. 150 milyardı ödəmək Ukraynanın müttəfiqləri üçün o qədər asan bir şeydir ki, heç onu hiss eləməzlər. Ümumi daxili məhsulun 0.26% qədər. O hesablamada biraz da qabağa gedir. Çünki bilirsiniz, bəziləri belə ümid edirlər. Hərçənd ki, mən düşünmürəm ki, elə olacaq. Amma bəziləri ümid edirlər ki, məsələn, ABŞ-da Trump seçilsə, Ukrayna yardımlardan məhrum ola bilər. O zaman həmin, demək ki, müəllif professordur, araşdırır ki, hətta ABŞ iştirak eləməsə bu prosesdə, Avropa Birliyi və Böyük Britaniya ümumi daxili məhsulunun bu dəfə artıq 48%-ni, 0.48% ayırsa, Ukraynanın qələbəsi üçün lazım olan vəsait olacaq. Təsəvvür edin, ABŞ-sız, təkcə Avropa Birliyi və Böyük Britaniya ümumi daxili məhsulun 1%-ni yox, 0.48% ilə Ukraynanın qələbəsini təmin edə bilər. Bir halda ki, Ukraynanın məğlubiyyəti, Rusiyanın qələbəsi, təkcə Ukraynanın yox, bütövlükdə qərbin məğlubiyyəti olar. Bir halda ki, Rusiyanın bu işğalçılıq müharibəsi dünya düzənini dəyişər, dünyadakı bütün diktatorlara və avtoritar rejimlərə ikinci nəfəs verər və bunu qərb bilir, o demokratik dünya bilir və onun qarşısını almaq üçün onun cəmisi ümumi daxili məhsulunun 0.26% qədər xərç çəkmək tələb olunursa, onu eləməzlər sizcə. Özünüz düşünün. Əlbəttə ki, eləyəcəklər. Ona görə də bu avtoritar rejimlərin Rusiyaya olan ümidləri özünü doğrultmayacaq. Rusiya hakimiyyəti, hazırki rejim Rusiyanın dövlət və xalq olaraq resurslarını tükədir boşuna. Amma insan faktoru da tükənəcək, iqtisadi faktoru da tükənəcək və sonunda da Rusiya bu müharibədən, məğlubiyyətdən xilas ola bilməyəcək.